xalq artisti Afaq Bəşir qızı Söhbət Var proqramının qonağı olub. Səhhətindəki problemlə bağlı uzun müddətdir səhnədən uzaq qalan aktrisaya əməkdar artist Dilarə Əliyeva sual ünvanlayıb. Onun darıxmısız, qayıdacaqsınız sualı Bəşir qızını kövrəldib. O, çox darıxmışam, mütləq qayıdacam cavabını verib. Səhnədə yeriniz görünür, neçə ildir səhnə sizsiz qalıb, deyə Dilarə bildirib. Aktrisa daha sonra Afaq Bəşir qızı haqda monoloq səsləndirib. Bəşir qızı isə göz yaşlarını saxlaya bilməyib. Qeyd edək ki, Afaq Bəşir qızı bir müddət əvvəl onkoloji xəstəlikdən əziyyət çəkdiyini, dəfələrlə ağır əməliyyatlar keçirdiyini açıqlayıb.